akşamınız hayır olsun. Süper. Bəli, bu həftənin də birinci gününə gəldik, çıxdıq növbəti həftə və mən ötən həftənin birinci günü siz dəyərli tamaşaçılara, elə burada əyləşən tamaşaçılara da söz vermişdim hər həftə olduğu kimi ki, gələn həftənin birinci günü də möhtəşəm, sevimli şov olacaq, baş tutacaq. Bəli, elə bu alqışlardan indidən bəllidir. Eşk olsun sizlərə. Mən ötən dəfə də dedim, hər dəfə də tam arxayın ola bilərsiniz ki, mən bu sözü deyəcəm. Əgər burada %100 hesablasaq ki, sevimli şovunun təntənəsi varsa, onun 50%-i bizlərin, bax bu dəyərli ansamblın, mənim və qonaqlarımızın üzərinə düşürsə, yarı da yarı 50% alqışlardır. Mütləq. Təşəkkürlər bu alqışları nəsib elədiyiniz üçün bizlərə və təbii ki, Mikail buradadırsa, mütləq şəkildə sevimli şov ansamblı və Nofər Süleymanov buradadır. Nofər, Aydın, Elvin, Sabah, Qani, Rəhman, Səyyar. Ansambl heyəti də tam heyəti ilə buradadır və bugün kimlər var bizim verilişdə? Əslində, bugünkü qonaqlardan biri, hansı ki, ayda heç olmasa bir dəfə bu verilişdə idisə, son 3 ayda görünmürdü və çoxsaylı zənglər gəldi deyə və o da böyük fəxarətlə, böyük şərəflə həmişə olduğu kimi bugün də buradadır. Aşıq Mübariz buradadır. Mübariz, xoş gəlmişsən, səfa gətirmişsən. Eşq, təşəkkürlər, çox sağ olun, sağ olun. Və ikinci qonağımızı artıq, burada əyləşən xanım xatın qonağımızı görürsünüz və mütləq şəkildə elə onu görmən tam əminsiz siz də elə mən Mikail kimi, burada əyləşən tamaşaçılar kimi ki, bugün sevimli şovda əsil bahar təravəti yaşanacaq. Bahar Lətin qızı buradadır. Bahar xanım, xoş gəlmişsiniz. Səfa gətirmişsiniz. Üçüncü qonağımız artıq dəfələrdir sevimli şovda olur və bugün də sevimli şovdadır və hər dəfə ifasından sonra bizə çoxsaylı zənglər gəlir ki, o bir daha gəlsin, o bir daha oxusun. Çünki bulaq kimi səsi var. Xəlil Qaraçöv. Dördüncü qonağımız ilk dəfədir. Sevimli şovdadır. Baxmayaraq digər verilişlərimizdə olub. Amma bugün sevimli şovda onun ifasını da, avazını da eşidibən elə onun ünvanına da deyəcəksiniz ki, qoy Aşıq Samir həmişə gəlsin. Aşıq Samir buradadır. Samir, xoş gəlmişsən. Səfa gətirmişsən. Deyirəm, bu təntənəyə ara vermək olmaz. Elə ilk olaraq mən istəyirəm, bax bu sevimli şovda, bu qışın oğlan çağında bahar təravəti yaşayaq. Bahar Lətif qızı buyursun.
Ve sözsüz ki yine duetler olacak. Eğer iki aşık buradaysa bugün, onlardan da mühteşem bir duet şeklinde ifanı izleyeceksiniz. Deyirəm Mübariz çoxdandır sevimli şovda yoxdur, artık 3 aya yaxındır. Ona göre de o Mübariz'in şənşux ifasını eşitmek için şənşux dalgışlar lazımdır. Mübariz buyursun. Buyur Mübariz.
Aşık Mübariz ve tabii ki Aşık Samir. Ben həmişə demişəm. Teşekkürler bu alkışlara göre. Alkışlar Mübariz önce senin ünvanladı tabii ki. Daha sonra Aşık Samir'in ünvanına. Ve onu da deyim ki, səhnəyə geldiği günden həqiqətən Mübariz özünə məxsus bir yol yarattı ki ve bu yolu da ondan sonra daha çoxları, çoxları, bəli, bəli, gəlirlər, ama məncə Mübarizdən elə bir dənədir. Eşk olsun Aşıq Mübarizə və teşekkürler. İlk dəfə sevimli şovda olmasına baxmayaraq Mübariz, elədir mi? Aşıq Samirə də bir gürültülü alqışlar düşür, çünki həqiqətən ifası gözəldir, daha sonra yenə eşidəcək ifasını, buyurun. Teşekkürler və hazırda reklamlara keçid alırıq. Reklamlardan sonra Xəlil Qaraçöp söz verib ki, elə bir gözəl ifa eləyəcək ki, hələ indiyə qədər sevimli şovda o cürə ifa göstərməyib. Reklamlardan sonra, reklamlar. Teşekkürler, çok sağ olun bu alkışlara göre de ve məqam yetişdi. Verilişimizin sponsorları hakkında danışacağım. Verilişimizin baş sponsoru Karella Boyaları. Bir alkışlayalım Karella Boyalarını. Karella Boyalarının həqiqətən keyfiyyəti fərqindədir ve bu fərqi Karella Boyalarını elde edənlər, alanlar bilir. Siz de mütləq şekilde ev təmiri ilə məşğuldurlarsa, ustalarınız evinizdə, ofisinizdə çalışırsa, mütləq şəkildə tövsiyə edin ki, onsuz da ustalar da sizə tövsiyə edəcəklər ki, Karella boyalarından bəhrələnək. Çünki Karella boyaları həqiqətən keyfiyyətli deyil, bircə dəfə alan bunun reallığını görəcək. Təşəkkürlərimizi bildirir Karella boyalarına. Digər sponsorumuz Çeşmə sularıdır. Çeşmə suları həqiqətən orqanizm üçün çox faydalıdır və çünki Şah dağın dərinliklərindən süzülür, gəlir düz süfrələrimizə qədər. Bax belə çeşmə suları və çeşmə sularına aid olan, yəni Ayan MMC-yə aid olan istər çeşmə suları var və istərsə də Qızıl Quyu limanatları var ki, süfrələrimizin yaraşığıdır. Bayramlarda, önəmli günlərdə, elə bilə eyli günlərdə də mütləq şəkildə süfrənizdən əksik eləməyin bu çeşmə sularını və Qızıl Quyu limanatlarını. Təşəkkürlər çeşməyə alqışlarımızdan bildiririk və digər sponsorumuz LC Waikiki-dir. LC Waikiki-yə də bir gürültülü alqışlar səsləndirək. Çünki LC Waikiki bir dünya brendinə çevrilib və artıq bu tanınmış brend Azərbaycandadır. Paytaxtımızda iki ünvanda yerləşir. Bir Nərmanov metrosunun yaxınlığında Metro Parkda yerləşir və digər bir mağazası da 28 Mall'da məşhur ticaret mərkəzində yerləşir. Mütləq şəkildə LC Waikiki-yə üst tutun. Çox münasib qiymətlər, kişi, qadın, uşaq geyimləri var və siz də bu geyimləri əldə edin. Azərbaycanımızın bölgələrində də var, Gəncə şəhərində də var. Gəncə şəhərində Aura Park Mall'da da yerləşir və Mingəçevir şəhərində də var. Mingəçevirdə 5 plus ticaret mərkəzində yerləşir. Mütləq şəkildə əldə eləyin. Təkcə bu deyil. Getdikcə bax LC Waikiki Azərbaycanın digər bölgələrində də olacaq. Təşəkkürlərimizi bildiririk sponsorlarımıza və sözsüz ki, dəyərli tamaşaçılar, bu günləri bizim ansambl heyətindən də bir gözəl musiqi töhfəsi alacaqsınız. Nofəl Süleymanov və Nofəldən, Nofəl elə ilk dəfə bir dördüncü il olacaq ki, artıq biz sevimli şovunu bərabər şəkildə təbii ki, rəhbəri başda olmaq şərti ilə ərsəyə gətiriblər və Nofəl Süleymanov başda olmaqla mən dərin təşəkkürümü bildirirəm. Aydına da, Elvinə də, Cavada da, alqışlayaq, Ramizə də, Rəhmana da elə səs rejissorumuz Səyyafa da, mən İrəliyən dəqiqələrdə Nofəldən Ay Dili Dili Dilavər istəyəcəm. Bütün ansambl, bəli, hazırlaşsın Nofəl. Eşk olsun deyirəm, əziz qardaşım. Və sözsüz ki, reklamlara keçid alanda dedim ki, Xəlil söz verib ki, bugün elə bir ifa eləyəcək ki, hələ indiyənə qədər burada elə ifa göstərməyib. Xəlil Qaraçöp, buyursun. Thank you.
söylemiştim yar niye gel. Nergizim yasemenim, Nergizim yasemenim, sünbül reyhanım var. Vatana aşkıyla yaşar bildi bütün insanlar. Aşkıyla yaşar bütün insanlar. Vermeye can kimi, ben de ona kurbanım var, ben de ona kurbanım var. Vermeye can kimi, ben de ona kurbanım var. Gördüm bunlar ben, en üzünü yuma.
Bayan Marlı'yı. Eşk olsun. Bəli. Nofel Süleymanov, bravo sənə. Eşk olsun. Alkışlar bu güzel ansambliyi. Çünkü Nofel olan yerde Melikə problem olmur. Teşekkürler. Çok sağ olun ve tabii ki zamanımız hala var. Zamanımız var. Mən istəyirəm Aşıq Samir buyursun bura. Ve sözsüz ki Aşıq Samir'in ifasından sonra mən eminim ki alkışlarınız yine dayanmayacak. Ama önceden bir alkışlar nesip edelim. Buyur Azim. Thank you.
olsun. Aşık Zamir. Teşekkürler. Bəli, Mübariz da alqışlayır. Bu deməkdir ki, hamının ürəyincə oldu. Çünki məncə Mübariz səndən bir illər qabaq bu səhnədədir. Sazlı sözlü səhnədir. Bəli, bəli, bütün gözəl yolları, bu sazın yollarını bilir. Təşəkkürlərimizi bildirir Aşıq Samirə. Samir var ol. Və təbii ki, reklamlara keçid alırıq. Reklamlardan sonra mənə elə gəlir ki, hamının da ürəyincə olacaq. Nofərin ifasında ay dili dili dil haber gələcək. Reklamlar. Təşəkkürlər, alqışlayaq. Bu sevimli şovunu, sevimli şovun ansamblını və dərhal mən istəyirəm sponsorlar haqqında məlumata keçid alaq. Bizim sponsorlardan, növbəti sponsorlardan biri də Oyaldı. Oyala bir gürültülü alqışlar səsləndirək. Oyal məktəblə arzularını reallaşdırır, tələb arzularını reallaşdırır. İstər, bax, Oyaldan təqdim olunan karandaşlar, flamasterlar, pozanlar, dəftərlərin keyfiyyətinə söz ola bilməz. Mütləq şəkildən elə sabahdan etibarən baralarımız üçün bax Oyaldan təqdim olunan çeşidli məktəbli ləvazimatlarını əldə eləməli ki, baralarımız da əlası olsun. Təşəkkürlər Oyala. Digər sponsorumuz QX-dir. QX həqiqətən məişət abadanları içərisində bir nömrədir. Çünki istər ütünləri ilə, istər saç feynləri ilə, istər tosterləri ilə, istərsə də saç feynləri, bax elə bu kondisioner tipli isidicilərlə də biz bu qışın oğlan çağında evimizi isidə bilərik və dərin-dərin təşəkkürlərimizi bildirə bilərik. QX-ə təşəkkürlər QX və digər sponsorumuz Rosco-dur. Rosco-ya dərin təşəkkürlərimizi bildirmək istəyirik. Bilirsiniz ki, Rosco iki cəhdə istehsal olunur. Biri halal, halaqram olan kalbasalar var, digəri də ənənəvi üsulla hazırlanan kalbasalar var ki, müddət şəkildə siz Rosco-dan təqdim olunan kalbasaları əldə eləyə bilərsiniz. Təkcə bunlar deyil, dürmək adlanan saçlar da var ki, kənd havasını yaşamaq üçün. Bəli, alqışlar gəlir Rosco-ya, mütləq bu saçlardan əldə eləyə bilərsiniz. Təşəkkürlərimizi bildiririk sponsorlarımıza və Araz qardaşım var olsun, həmişə olduğu kimi bugün də bizlərlə bərabərdir. Araz, bir əlini sıxaq. Arazın sayəsində biz sabahdan etibarən, hər həftənin birinci günündən sonra biz burada baş verənləri şəkillərlə izləyə bilirik və videosunu da izləyə bilirik internet səhifəsindən. Təşəkkürlərimizi bildiririk və təbii ki, çox sağ olun. Təbii ki, mən bilirəm, hamının da ürəyincə olacaq, hamı da evində bizə baxıban rəqs eləyəcək. Ay dili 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 haber gəlir.
sevimli şovunun sevimli ansambulu. Teşekkürler Aydın, teşekkürler Elvin, Cavad, Ramiz, Rəhman ve ses rejissorumuz Səyyab. Eşk olsun ve ben deyirəm məqamıdır. Devam, elədir mi? Bəli, devam edirik ve Bahar Lətif kızı buyurur alqışlarınızla. Gel, gel ay Bahar, gel. Buyurun. Ayırma bizi, ne olur Allah'ım, ayırma bizi.
yoktur bir bozuk.
sanatçı ve hemşe olduğu kimi yine mükemmel ifa. Reklamlara kesit alırıq. Reklamlardan sonra görəcəyik aşıq mübariz neyiniyəcək. Reklamlar. Sen beni, niye küstürürsen beni? Seni de tutar.
Teşekkürler. Çok sağ olun var. Buyur. Ve bir dakika. Buyurun. Bəli, bəli, bəli. Hələ ki tələsməyək reklamlara keçid almağa. Mən istəyirəm bir gözəl saz ifası gəlsin. Aşıq Samirdən. Aşık Samir demez yalan.
yoksa bostu bir ayvazım eldedir. Sağ olsun Samet. Eşk olsun. Halil, senin de ifana ben söz tapıp tərif için söz deyə bilmirəm. Çünkü ne kadar tərif desen Halil Qaraçöpün avazına az olar. Teşekkürler. Reklamlara keçid alırıq. Reklamlardan sonra her dört qonağımızın ifasında güzel musiqilər armağan olunacak. Reklamlar. Teşekkürler, çok sağ olun. Bir alkışlar. Gelsin verilişimizin. Verilişimizin hala gedişatı var, devam edir. Hala ki düz saat 12'ye kadar buradayız. Ve ben bir daha vurguluyorum ki, değerli tamaşaçılar, bak önce bizlerle burada beraber olan tamaşaçılar, saat 12'ye kalır bu akşam ve burada 300'den çok tamaşaçı eyleşib. Ben bu mühabbetinize, rağbetinize göre bir daha size teşekkürümü bildiririm. Çok sağ olun. Ve bizim değerli prodüserimiz var olsun, Elvin Kerimov var olsun. Ve ben Elvin'in telefon nömrəsini her efirdeyim, bu defa da deyəcəm 050-291-4242. 050-291-4242 nömrəsindən zəng eləyib mən, verilişə necə gəlmək olar onu soruşun. Ondan başqa yəni suallar vermin Elvin Kerimov. Yalnız o suala cavab verir ki, saat neçədə həftənin birinci günü burada olmaq lazımdır. Və onu da deyim ki, verilişə gəlmək üçün heç bir pul tələb olunmur. Pulsuzdur, giriş pulsuzdur. Və təşəkkürlər, çox sağ olun. Ben bir daha verişimizin baş sponsoru Karela Boyalarına dərin təşəkkürlərimi bildirirəm. Bir alqışlar ünvanıya Karela Boyalarına. Ve tabii ki, ben değerli qonaqlarımıza minnettarımı bildirmek istedim. Ben minnettarımı bildirəndən sonra onun da ifaları olacak. Ama ben önceden sağollaşıram ki, sonra ifalarınız boluza yer qalsın ifalara. Mübariz, çok sağ ol. Teşekkürümü bildirirəm. Həqiqətən bizim sevimli şov tamaşaçıları səni sevimli şovda o qədər çox görüblər ki, o qədər öyrəşiblər ki, bir bağlanca fasilə olan kimi deyirlər, görəsən mübarizə nə olub, mübariz hardadır və mübariz həmişə olduğu kimi bugün də sevimli şovdaydı. Eşk olsun deyirəm. Bahar Ləfif qızıya minnətdarımı bildirmək istəyirəm. Bahar xanım, çox sağ olun bu gözəl ifalara görə, minnətdaram. Çox sağ olun. Da var olun ki bizi gelip burada canlı canlı izliyorsunuz, öpürüyorsunuz. Teşekkürler, sağ olun. Ve Halil Qaraçöp, ben defalarla minnettarım sana. Çünkü hakikaten senin ifanı dinlemekle insan yalnız ve yalnız zövk alabilir. Teşekkürler, bildirim. Aşık Samir, Samir Qazaqlı, belə deyək, Samir Qazaqlı diye ünvanlayacağım ben bundan sonra sana. Bəli, ürək sözlerimi ben səni yetişdirən torpağa qurban olum deyirəm. Eşk olsun Qazaxa, eşk olsun Astafaya, eşk olsun Gəncəbasar elinə. Çünki həqiqətən bəli, Səməd Vurğun diyarıdırsa, yalnız aşıq ədalət diyarıdırsa, burada yalnız və yalnız aşıq Samir. Samir Qazaxlı kimi ifasılan çıxa bilərdi. Samir, çox sağ ol. Mən hər dörd qonağımızı səhnəyə dəvət eləmək istəyirəm. Buyurun səhnəyə. Mən qardaşlarıma minnətdaram. Həmişə biri elə bir de olacağıq, ister Nofel, ister Aydın, ister Elvin, ister Cavad, ister Ramiz, ister Rəhman, ister Sədər Səyyah, bizə də gəl. Və təbii ki, həm Nofel, bu birliyi qırmaq olmaz. Eşk olsun, bir-birinə gözəl mahnılar gələcək, mən sizdən gələn həftənin birinci gününə qədər sağollaşıram. Hələlik.